Qanun Nəşrlər evində polislərin bomba əməliyyatı bugün də davam etdirilib. Axtarışın bombaya görə olduğu deyilsə də, ətrafda təcili tibbi yardım maşını Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri gözə dəymir. Əksinə, binanın ətrafında nəşriyyatdakı işçilər, vətəndaş cəmiyyəti fəalları, jurnalistlər var. Heç kim nə baş verdiyini anlamır. Dünən axşamdan eşitmişəm, daha doğrusu hansı saytda oxumuşam ki, güya zəng olunur polislərə ki, bomba qoyulur bura. Mən şəxsən inanmıram. Deməli boş şeydir bu. Bilmirəm nə məsələdir. Heç bir açıqlama vermirlər, xəbərim yoxdur. Qanunun sahibi Şahbaz Xıdoğlunun qardaşı millət vəkili Sabir Rüstəmxanlı bildirir ki, nəşriyyata hər zaman baskılar olub. Mətbəədə çap olunan kitabın məsuliyyəti müəllifə aiddir. Buna görə mətbəənin sahibi sorğulanmamalıdır. Əgər burada doğrudan bomba axtarılarsa, bombanı polis axtarmaz, bombanı axtaran mütəxəssislər var, təhlükəsizdir. Bəlkə onların başına bir iş gələcək. Mən o polislərdən ötürü narahatam. Birdən bomba partladı, bunların başına bir iş gələr. Çox böyük bir faciədir. Azərbaycan oxucusuna qanun nəşriyyatı qədər dünya ədəbiyyatını verən, tərcümə kitabı verən ikinci bir nəşriyyat yoxdur. Dünya miqyasında tanınan nəşriyyatdır. Beynəlxalq kitab sərgilərində iştirak edir, Azərbaycanı təmsil edir, Azərbaycanın kitab mədəniyyətinin inkişafında bir xeyli zəhməti var. Bunu dəyərləndirmək əvəzinə, buna qiymət vermək əvəzinə gündə bura baskı, bu artıq ayrı bir bu təkcə mənə elə gəlir ki, Şahbaza olan münasibət deyil, Qubitov ilə bizim ailə olan münasibətdir və bunun arxasında dayanan adamları da çox yaxşı bilirik, rəsmi dairələrdə məncə bilirlər, hüquq mühafizə sistemi də bilir, Daxili İşlər Naziri və Nazirliyin əməkdaşları da bilirlər. Mən bura gəlməzdən əvvəl Bakı Şəhər Polis İdarəsinin rəisi ilə danışdım, dünəndən bəri iki dəfə. O dedi, bizim 10-15 dəqiqəli işimiz var, girib baxıb çıxacaq. Nəhayət dünən axşamdan mühasirədə olan nəşriyyatın qapıları axtarışlardan sonra açılır. Məlum olur ki, bomba axtaran polislər mətbuatdan yarım fabrikat mallar aparıblar. Vəziyyət polislər binanı tərk elədilər. Axtarış, yəni baxış, belə deyək, yekunlaşdı. Yəni, bomba tapılmadı. Ümumiyyətlə, onlar yarım fabrikat məhsullar hamısı burada olur, gördüyünüz gibi, buradan götürüblər. Kitab yuxarıda, kitablar ümumiyyətlə yuxarıda yerləşdirilir, yuxarıdan hər hansı bir kitab götürülməyibdir. Aşağıda mətbəədə isə hər halda bizim onların protokolunda göstərilirdi ki, yəni qanunda qanunsuz hər hansı bir çap məhsulu burada aşkar edilməyib. Və eyni zamanda onların bura gəldiyi bomba axtarışı ilə bağlı gəlmələrinə də deyək ki, bomba da burada aşkarlanmayıb. Yəni, protokolda bu yazılmışdır. Mən də protokolda belə bir protokolu imzalamışam.